Hazırda biz Astara rayonunun Maşxan kəndindəyik. Axşam saatlarında güclü yağışdan sonra bu mənzərə yaranıb. Elə axşam saatlarında Fövqəladə Hallar Nazirliyinin Cənub Regional demək ki, hissəsinin əməkdaşları tərəfindən bir neçə ailə təxliyə edilib. Düzdür, hazırda suyun səviyyəsi aşağı düşsə də, amma təhlükə riski qalmaqdadır. Təxminən 30-40 cm hündürlüyündə müxtəlif ərazilərdə su yığılıb, sakinlər hərəkət etməsində müəyyən çətinliklər yaradıb, insanlar həyətyanı sahələrə, küçələrə düşə bilmirlər. Eyni zamanda sitrus bağlarına da ciddi ziyan dəyib, həyətyanı sahələrdə becərilən tərəvəz demək ki, məhsulları da tam yararsız hala düşüb. Bundan başqa heyvandarlıqla məşğul olan şəxslər, quşçuluqla məşğul olan şəxslərin təsərrüfatlarında da ziyanlar müşahidə olunub. Hazırda bölgədə yağış yağmasa da su demək ki, həyətyanı sahələrdə bu şəkildə qalmaqdadır. Qeyd edeyim ki, aidiyyəti qurumların əməkdaşları da hadisəyə cəlb olunaraq dəymiş ziyanın aradan qaldırılması istiqamətində işlər aparırlar. Oh, no, somebody.